Salam dostlar, bugün sizdən heyvanlar haqqında danışacağıq. O adamlar niyə heyvanları öldürürlər? Heyvanlar yazıq deyil. Heyvanlar insanları öldürsə, insanların heç xoşuna gələr. Sıçanları niyə öldürürlər? Bəlkə sıçanın anası, atası var. Ayının nə günahı var ki, onlar ayını öldürürlər. Çünki onlar ayının dərsindən paltar düzəltmək istəyirlər. Getsinlər mağazindən alsınlar da. Boş-boşuna heyvanları öldürürlər. Heyvanlar da insanlar kimi yazıqdır. Onlar da yaşayırlar. Onlar ancaq yırtıcıdırlar. Olsunlar da bizim yanımızda qalmırlar ki, meşədə qalırlar onlar. Onların meşə heyvanlarıdır. Bəs şirləri, pələngləri niyə öldürürlər? Bəs uşaqlar, quşlar niyə öldürürlər? Onlar da yaşayır, onlar da heyvandır. Onlar insanlara neyiniyorlar? Bir dəfə mən qonağa getmişdim. Orada cücənin belə sap-sarı balaca cücəsinin iki dənəsini kəsib gətirmişdilər. Elə yazığım gəldi ki, ən çox heyvanların balasına mənim yazığım gəlir. Uşaqlar, siz də heyvanlara yaxşı davranın, onda heyvanlar sizə cumub zad eləməz. Heyvanlar sizə öyrədəcək. Uşaqlar, bəs ağaçları niyə kəsirlər? Ağaçların isti olanda ağaçların altında dururuq. Ağaçlar bizə üzüm verir, alma verir, limon verir. Ağaçların nə günahı var ki? O ağzı, burnu, gözü yoxdur. Nə də olsa onlar da bir canlıdır. Bir dəfə mən babamgilə getmiş idim rayona. Rayonda dayımla, babamla, qardaşımla, mənə daha doğrusu çox bilmişdim. Uşaqlar, orada kəpiş aldıq. Bir iki gün ona su verdim, yem verdim, ot verdim, saman verdim. Axırda kəpşi kəsdik. Kəpşi elə yazığım gəl ki, kəpşi yazıq deyil. Kanalıma abunə olmayı və like etməyi unutmayın dostlar. Sağ olun dostlar.